Hadi. Azerbaycan'dan sadece Azerbaycan adından istifadə edirlər ve Azerbaycan'a karşı Qərbin bu kadar konstruktiv ya da ki təhdid dilinə danışmasının əsas səbəbi Qərbin Azerbaycan'ı Ermənistan'ı müdafiə etməkdə öz tərəfinə çəkmək istəməsidir. Və bugün Qərb Ermənistan'ı ve o haqqında da uzun müddət danışdığımız Fransa ve eyni zamanda son dövrlər danışan Amerika Birleşmiş Ştatları baxmayaraq ki Ermənistanın yanında olması haqqında, Ermənistan haqqında, Ermənistan arxasında dayanmaları haqqında bəyanatlar verirlər və tərəfli ona yardım etməyə söz verirlər. Amma sözün əsl mənasına başa düşürlər ki Rusiya Ermənistana qarşı hər hansı bir tədbirə qalxdıqda Ermənistan Rusiyanın caynağından qurtara bilməyəcəklər. Necə ki Ukraynanı Rusiyanın əlindən qurtara bilmədilər və Rusiya Ermənistanı da cəzalandıracağı halda onun əlindən qurtara bilməyəcək. Buna görə Ermənistanı bu digər formada Rusiyanın cəzalandırmasının qarşısını almaq üçün Azərbaycandan bir vasitə kimi istifadə etmək istəyirlər və istəyirlər ki Azərbaycanı Rusiyadan müəyyən qədər uzaqlaşdırsınlar və sabahlar Rusiya Ermənistana qarşı hər hansı bir cəza tədbirləri görəndə Azərbaycan Rusiyanın deyil Ermənistanın yanında olsun. Azərbaycandan bir vasitə kimi istifadə etmək istəyir. Baxın, Rusiya eyni zamanda bundan əvvəl və indi də səsləndirilir ki, Rusiya Azərbaycandan Ermənistanı cəzalandırmaq üçün istifadə etməyə çalışır, yaxud da ki, gələcəkdə çalışacaq. Və məhz Qərb bu proqnozun qarşısını almaq üçün məhz Azərbaycanı öz tərəfinə çəkmək istəyir, yaxud da ki, Ermənistanın cəzalandırmasının Rusiya tərəfindən qarşısını almaq istəyir. Amma bu istiqamətdə düzgün yol seçmir. Azərbaycan bu məsələlərdə alət olmaq istəmir. Dəfələrlə vurğulayıb ki, biz müstəqil siyasət yürütməyə çalışırıq və balanslı siyasət yürütməyə çalışırıq. Nə Rusiyanın əlində, nə Qərbin əlində alətə çevrilmək istəmirik. Bugün doğrudan da mı Azərbaycan Rusiyanın maraqlarına hansısa bir formada xidmət edə bilər? Baxaq ki, Azərbaycan alət olmaq istəmir və bunu elan edib və bu istiqamətdə də adımlar atır. Amma Qərbdə belə düşünmürlər. Qərbdə elə düşünürlər ki, xüsusən də ki, Ermənistan Azərbaycan o istiqamətdə imicini yaradıb ki, Azərbaycan Rusiya ilə bu dəqiqə bir yerdədir və Rusiya Azərbaycanla birlikdə Ermənistanı cəzalandırır. Qərbdə bu fikri yaradıblar, yaxud da ki, məqsəd yönlü şəkildə bu fikri ilə... Azərbaycan maraqlarına uyğun davranmır mı hazırda? Yəni, Qarabağın azad olunması bizim üçün vacib idi. Azərbaycan hər şeydən əvvəl öz maraqları, Azərbaycan maraqları düşündürür və bu maraqları istiqamətində inkişaf edir. İstəyir, bu maraqlarla, əgər Amerika Birləşmiş Ştatları, qeyd etdiyimiz kimi, əgər Qarabağın işğaldan azad olunması, yaxud da ki, Qarabağın müstəqilliyi elməsi, Azərbaycan ərazi bütövlüyünün təmin olunmasında əgər Amerika Birləşmiş Ştatları fəaliyyət göstərsəydi, Azərbaycan heç şübhəsiz Amerika Birləşmiş Ştatlarının yanında ya Avropa İttifaqının yanında olacaqdı. Amma biz həm Amerika Birləşmiş Ştatları, həm Avropa İttifaqının tamamilə əks mövqeydə durduqlarının şahidi olduq. Əgər bugün Qarabağda, yaxud da ki, regionda Azərbaycanla Rusiyanın maraqları üst-üstə düşürsə və Azərbaycan öz maraqlarını təmin etməyi hər şeydən yüksək düşünürsə, bu Rusiyanın maraqlarına xidmət etmək demək deyilmi? Ya buna görə Azərbaycan cəzalandırılmalıdırmı? Təbii ki, xeyr.